Qax rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyatlar zamanı narkotik vasitələrin qanunsuz dövriyəsi ilə məşğul olan 5 nəfər saxlanılaraq məsuliyyətə cəlb edilib və ümumilikdə 10 kilograma yaxın narkotik dövriyədən çıxarılıb. Keçirilən ilk əməliyyat zamanı dostlar rayon sakini Süleyman Muradov və Zaqatala sakini əvvəllər də məhkum olmuş Faris Kərimov saxlanılıb. Həmin şəxslərin üzərində daşıdığı kisəyə baxış keçirilən zaman 8 kilogramdan artıq qurudulmuş marixuana aşkarlanıb. Araşdırma zamanı saxlanılan şəxslərin narkotik vasitəni satmaq və əldə etdikləri qazancı aralarında bölmək niyyətində olduqları müəyyən edilib. Şöbənin narkotiklərlə mübarizə qrupu əməkdaşlarının keçirdiyi növbəti əməliyyat nəticəsində isə Zaqatala şəhər sakini Xalis Rəcəbov tutulub. Taksi fəaliyyəti ilə məşğul olan həmin şəxsin istifadəsində olan VAZ-2101 markalı avtomobilə baxış keçirilən zaman nəqliyyat vasitəsindən yarım kilograma yaxın marixuana aşkarlanıb. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı keçirilən digər əməliyyat axtarış tədbirləri nəticəsində isə daha 2 nəfər Abdul Tağızadə və Elvin Abbasov saxlanılıb. Abdul Tağızadənin üzərinə keçirilən baxış zamanı 12 gram eləcə də rayon ərazisindəki avtomobil yolunun kənarında gizlətdiyi 335 gram qurudulmuş marixuana aşkarlanaraq götürülüb. Elvin Abbasovun üzərində daşıdığı selofan torbadan isə 425 gram marixuana aşkarlanıb. Faktlarla bağlı cinayət işləri başlanılıb, saxlanılan şəxslərin digər hüquqa zidd əməllərdə iştirakının olub-olmaması araşdırılır. Getdi Qaradan sahəsinə. İş atdı. Ora çatarkən dostum Fariz mənə dedi ki, burada çətəni köpü var. Gel onu yığaq, kimdə çəkərik. Və biz onu yığdıq. Gətirib sərdik yerə. Və biz orada iki gecə qalarkən onu abratlı meşuqa doldurub gəldik. Və yola çıxarkən tutdular.